çəkdi, internetə qoydu, təmizlədilər. Onu təmizlədilər. Yenə dedik, buraya da qoyaq, bəlkə nə bilim. Kəndlərindən biridir. Belə ki, bu kəndin 10 mindən çox əhalisi var və bu kəndə gedən yolcu gördüyünüz kimi Əsrik çayının yatağı boyunca məişət turlantıları ilə sicləndirilir. Bu turlantılar kəndə gələn qonaqlar üçün, həm də kəndin öz sakinləri üçün həm infeksiyon baxımından, həm də kəndin öz görünüşü baxımından mənfi təsir göstərir. Biz çox istəyərdik ki, aidiyyatı qurumlar bunu görsünlər və bu zibilliyi buradan təmizlənsin, bu kəndin zibilliyi problemi həll olunsun. Əslində çıxış yolu çox sadədir. Bir ara kəndin öz sakinləri elə bir təşəbbüs göstərib eləmişdilər. Sadəcə olaraq bu kəndə zibil maşınları və zibil qutuları ayırmaq lazımdır. İnsanlar da məişət turlantılarını bu vəziyyətdə gətirib yerə atmasınlar. Hətta yolun qırağında siz görə bilərsiniz, düz yolun içində demək olar bu zibil qutuları.